konseptimiz tamamilə fərqli bir şeydir. Səkimizi bir ay ərzində maksimal 800 kilo, 10 kilo artıracaq bir resept göstərəcəm indi sizə. Dəhşət, super bir şeydir. Bu sizi 800 kilo çökətməsə, mən bu videonu silərim kanaldan. Video keçməmişdən əvvəl xahiş edirəm, zəhmət olmasa. Bu videolar görürsünüz, əziyyətlə başa gəlir. Bu videoları çəkmək üçün mən bunları birincisi alıram, sizə qurbandır. Yəni, heç bir problem yoxdur. Bunları alıram və gətirirəm, hazırlayıram, çəkirəm, montaj edirəm, yükləyirəm kanala, hamısı əziyyətdir. Ona görə bir dənə kanala abunə olub, videoya like qoymağı yaddan çıxartmayın. Sadəcə bəyənməklə bu videonu trendlərə sala bilərsiniz və sayımız çoxala bilər. Salam aleykum dostlar, hər vaxtınız xeyir olsun. Yeni bir video gəlir inşallah. Video keçməmişdən bir dənə sponsorumuzu təqdim edək. Bu videoların başa gəlməyində sponsorumuzun böyük rolu var həqiqətən. Təşəkkür edirik Full Energy. Və videomuza keçməmişdən əvvəl sizə bir şey izah edeyim. Keçən videomuzda protein videosunda yaxşı baxış yığdıq. 150 min keçdi, yaxşı effekt gördü. Protein videolarımız ümumiyyətlə yaxşı baxış yığır. Amma bir şey var ki, mənə xahiş elədilər ki, yumurtanı reseptdən çıxar, çünki ürəyi bulananlar var, ürəyi götürməyənlər var. Çox insan dedi ki, biz məsələn yumurtanı içə bilmirik, ürəyimiz bulanır. Xahiş edirik, başqa bir resept göstər bizə görə. Mən də fərqli bir üsulla sizlərə bu günləri bu videonu çəkirəm. Bu dəfəki reseptimiz tamamilə fərqli bir şeydir. Səkimizi bir ay ərzində maksimal 800 kilo, 10 kilo artıracaq bir resept göstərəcəm indi sizə. Bu dəfəki menyumuzda nələr var? Gelkules 1 stəkan olacaq, balaca 1 stəkan. Bir ədəd banan olacaq. Qatı şokolad olacaq. Hamımızın tanıdığı cicibəbə. Bir də ki, yağ faizi çox olan süt. Bu qarışıma geynər də deyə bilərik. Bunun adını geynər də qoya bilərik. Onsuz da geynər də desək, V də desək, bizim millətin bir də anlayışı var. Hər bir şeyə protein deyir. Ona görə də protein videosu adlandırır bu videolarımızı. Bu qarışımı düzəldirik, içirik. Bundan sonra çəkimiz artacaq bizim və çəkimiz arta-arta biz məşq edəcəyik. Məşqsiz bunu eləmək biraz sizin üçün, yəni, effektsiz olacaq. Məşqlə bunu bir yerdə eləmək, məşqlə bunu içmək super nəticə göstərəcək sizin üçün. Xahiş edirəm, bunu içənlər məşqi bizdən qalmayın. Bunu balacalar da, qızlar da, oğlanlar da, yəni bütün yaşlılar bunu içə bilərlər. Problem yoxdur. Mənə çox suallar gəlir ki, xanımlar da içə bilər, yoxsa yox, əlbəttə içə bilərlər. Heç bir problem yoxdur, heç bir qorxusu yoxdur. Bunlar bizim gün ərzində yediyimiz qidalardır. Sadəcə bunları birləşdirib, hamısını bir yerdə vaxtı-vaxtında məşqdən sonra içirik. There's no way to count up years with an hourglass, so I don't ever watch the clock while the hours pass. I'm busy chiseling this rock, flipping lots of cash. I'm out for days, but my way in a tussle path. There's no way to count up years with an hourglass, so I don't ever watch the clock while the hours pass. I'm busy chiseling this rock, flipping lots of cash. I'm out for days, but my way in a tussle path. There's no. Bir daha banana alabilir miyim? With an hourglass. I don't ever watch the clock while that was past. Busy chiseling this rock, flipping this cash. Bulls are howling. Burada maraqlı sual gələcək ki, neçə dənə cicibəbə əlavə edəyək? 5 dənə. 5 dənə cicibəbədən əlavə edirsiniz. 1, 2, 3, 4, 5. Şokolada çıxırıq. Was risen out the bad patch. Shell crack, be the last to catch the hatch. I'm here to blaze with my last bag and last match. Bir stəkanı yarısı qədər də Gelkules əlavə edirik. Yarısı qədər. Busy chiseling this rock, flipping lots of cash. I'm out for days, but my way in a tussle path. There's no way to count up years with an hourglass, so I don't ever watch the clock while that was past. Busy chiseling this rock, flipping lots of cash. I'm out for days, but my way in a tussle path. There's no way to count up years with an hourglass, so I don't ever watch the clock while that was past. Busy chiseling this rock, flipping lots of cash. I'm out for days.
way in a tough path. There's no way to count up years with an hourglass. Deyərdim ki, bugünə kimi hazırladıqlarımızın ən yaxşısıdır. Super dadı var və yoxlamaq üçün çox da böyük bir xərcə ehtiyacı yoxdur. Sadəcə 4-5 manat xərcəvi çıxacaq hazırlamaq üçün ucuz və keyfiyyətli protein əldə edə bilərsiniz. Həftədə 2 dəfə, 3 dəfə içməyi sizə bəs eləyəcək. İmkanınız çatdığı qədər ilə eləyin. Yəni, mənim sizə göstərə biləcəklərim bunlardır. Əlimdən gələni eləyirəm. Siz də çalışın, məşqdən qalmayın, vaxtı-vaxtında düzəldib için. Muş olsun.